Son söz verilir müttəhimə. Buyur. Mən sizə 10 mindən artıq pul verməyəm. Biraz artıra bilməzsən? Bir qəpik də artıq verən deyiləm. Niyə? Ona görə ki, valla qazanmaq olmur. Müttəhim çox tutarlı arqument gətirdi. Kişi haqqını verir, ədalətini istəyir. Boş yerə bizə haqq ədalət məhkəməsi demirlər ki, məhkəmə qərara alır. Müttəhim Məmmədov Məmiş Mayıloğlu bəraət alaraq məhkəmə salonundan birbaşa azadlığa buraxılsın. Hökum qətidir. Ədalətin haqqı neçəyədir? Ədalətin haqqı neçəyədir? Quz, on, ödənişsizdir. Fikrim yoxdur bunda. Cavab tapamıyorum. Ədaləti kim təmin edirsən onlardan soruşulur. Bir yerə gedərsən, bir söz soruşarsan, bizdə cəmiyyətdə elədir ki, bir söz soruşmağa bir peşman eləyə biləcək insanlar var. Yəni, hər şey birinci insanların beynindən başlayır, sonra keçir yuxarılara doğru. Bir qəpik. Bu yaxınlarda qaldırdılar da qiymət. Al, yaxşı dedi, yaxşı. 4.6, 4 manat 60 qəpik izlədi belə. Bir Winchester, bir də Malibro qiymətini. Nə bilim, valla, bahadır biraz. Biraz bahadır. Çiyə təxminən, konkret qiymət? Təxminən 10 manat falan belə. Bahadır? Biraz bahadır, baxır ailə durumuna görə adama baxır. Biraz bahadır. Nə bilim, o yəni, biraz çətin sual oldu, yəni ki. Ədalətin haqqı məncə. Ədalətsizlik çoxdur yəni hər yerdə, yəni qiyməti yoxdur da. Baxır da neçəyədir. Adamdan asılıdır. Adamdan asılıdır, yəni yerindən asılıdır. Hara düşürsən, nə qədər pul verirsən, rüşvət verirsən. Yəqin ki, müxtəlif mövzularda dəyişir, müxtəlif adamlara görə də dəyişir. Elə adam var ki, onun üçün ədalətin haqqının qiyməti yoxdur, dəyəri yoxdur, çox dəyərsiz bir şeydir. Yəni, əldə eləmək mümkün deyil maddiyyatla. Çox qəliz fəlsəfəyə getdim. Ədalət şükür olunda haqqı, toya getmək haqqı 1500-dən başlayır yəqin. Ümumiyyətlə, ölkədə ədalət olmadığına görə məncə haqqı da yoxdur. Adamına görə dəyişir. Bu barədə heç fikirləşməmişəm. Yəni, bu puluna satılır. Hesablasam, yəqin ki, bir qəpik çatar bir qəpik ya. Yox, çatmaz məncə, yox, çatmaz. Yəni, onun hərək elə bir rəqəm mövcud deyil də yəqin ki. Mən çox aşağı bir rəqəm. Hə, aşağı bir rəqəm. Kürsətdən istifadə edib buradan tüm dostlarıma salam göndərirəm. Mehman Hüseyin orada çox yaxşı bir hərəkət edir. Biz onu dəstəkləyirik, Yusuf özü dəstəkləyirik hamımız. Hamımız dəstəkləyirik Mehman Hüseyin. Oradan deyirəm, öpürəm, çox sağ olun. Yəni, qiymət o qədərdir, yəni, ədalətin. Mehman Hüseyin ilə aşıq olaraq, yəni, onu tamamilə dəstəkləyirik. Biz onun üçün, onun xəbərini işləndə hətta Şahinlə sinə döydük. Ümid edirəm, çox qısa müddətdə hər şey yaxşı olar onun üçün. Rəğbətimiz səbəbə budur ki, yəni, bu qədər tənqidlərə baxmayaraq, yəni, o adam özünə məqsəd qoyur və məqsədi üçün də hər şey onun üçün müqəddəsdir təbii ki. Mən ona səmimi olaraq demək istəyirəm ki, Mehman, yəni, davam elə, hər şey yaxşıdır, yəni, səni dəstəkləyir yəni. Ədalət haqqı bilmirəm bunu. And olsun ədalətin canına bilmirəm. Ölkədə ədalətin haqqı neçədir? Abi, bir dəqiqə, bayaq ki. Şükür, haq ədalət qalib gəldi.